Bugünkü bilik savaşı növbəti 10 intellektualımızın Azərbaycan haqqında biliklərini gənclərimizin qalib olmaq əzmini nümayiş etdirəcək. 640 bal toplamışam, sadəcə olaraq imtina etmişəm, yenidən hazırlaşmışam, yenə imtina etmişəm və 2017-ci ildə 685 bal toplayaraq Prezident Yana Dövlət İdarəsi İləf Etilməsinin hüquq fakültəsində qəbul olmuşam. Qəbul imtihanında 632 bal yığaraq Azərbaycan Respublikası Prezident Yanında Dövlət İdarəsi İləf Etilməsinin menecment ixtisasına qəbul olmuşam. Bakı Dövlət Universiteti Fəlsəfə Fakültəsinin birinci kursunda oxuyuram. Dövlət İdarəçi Akademiyasına daxılmışım. Hal-hazırda Dövlət İdarəçi Akademiyasının beynəlxalq münasibətlər ixtisasının birinci kurslarındayım. Gələn həftə yenidən görüşəcəyik və yenidən bir daha doğma Azərbaycanımıza bilik səyahətinə çıxacaq. Çünki məqsədimiz vətənimizi tanımaq və ən əsası da tanıtmaqdır.